bir nəfər alim belə münazat edirdi. Deyirdi ki, bir adam gəlir öz müdürünə deyir ki, mən belə-belə səhv eləmişəm düzdür, amma mənə töhmət vermə, məni bağışla da. Müdür deyir ki, eləyərəm, amma səni bağışlayacağım, obrular da cürət tapacaq, sonra da heç-kəs nəyə əməl eləməyəcək. Qaydalar pozulacaq. Mən işi idarə eləmərəm, hər çatanı bağışlasam. Bunu deyirdi, sonra deyirdi, ilahi, sən də qorxursan, məni bağışlayasan, başqaları ümidlənək, onları da bağışlayacaqsan, sən ki, belə deyilsən. Sənin arzun deyil ki, gəlsinlər bağışlayasan. Sən o Allah deyilsən ki, həsrətindəsən ki, günahkarlar gəlsin bağışlayasan. Ona görə məni bağışla, başqaları da cürət tapsın, gəlsin. Bəlkə kiminsə üzü yoxdur. Görəndə ki, bu bağışlanıb dəyişib, onun da üzü olacaq, gəlsin, üzr istəsin. Sən deyilə bunu istəyirsən də Allah kimi. Başqa bir istəyin var sənin. Bağışlamaqdan başqa nə istəyirsən bəndələrin üçün? Məni bağışla ki, rəhmətin müştəriləri çoxalsın. Rəhmətin təmənna eləyənləri çoxalsın. Mən özümə deyirəm, mən cismimi gətirə bilmişəm, o da mən gətirməmişəm, sən gətirmişsən. Ramazan ayının fəzası gətirib. Yoxsa mən hara, gecəni oyaq qalıb ibadət eləmək hara. Sən gətirmişsən, cismim indi sənin yanındadır. Amma bizim ruhumuzu dirildi. Ay da bitir. Qədir gecəsindən sonra oruç tutanlar bilir, ay bitir demək olar. Bir həftə elə keçir ki, gözü açıb yumursan, ay bitir. 22 gündür biz sənin ziyafət süfrəyin kənarındayıq. 22 gündür. 22 gündür biz cənnətdəyik, həqiqətən də. İnsan kimi yaşamaq nədir onu hiss edirik, ləzzət içində yaşayırıq. Səndən bir xahişimiz var, elə elə ki, həmişə davam eləsin bu halımız. Həmişə. Çıxmayaq cənnətindən. Həzrəti Adəm cənnətdən çıxdı, günahı bir tərəfə qalsın elə. Bir söz nə üçün nalə eləyirdi, darıxırdı o günləri üçün. Deyirdi, sənin yanında nə gözəl idi. Tövbəsi belə idi. Yana-yana sızıldırdı, deyirdi, nəyi itirdim. İndi biz Ramazan ayı çıxacaq. Ramazan ayı çıxacaq. Allahın da olsun bu günlər üçün darıxacaq. Deyəcək, nə günlər idi o. Görürsünüz, nə gözəl. Buranın fəzasına baxın, cənnətdir. Hiss edirsiniz, cənnətdəyik biz. İnsan sonra darıxır bu günlər üçün, bu saatlar üçün. Amma mən bir şey eşitmişəm. Eşitmişəm ki, Ramazan ayı bitəndə hamı çıxıb gedir günahının dalıca. Bir dəstəyə deyirsən ki, sən qal. Qal da getmə. Bəzilərinə belə deyirsən. Mənim səndən xahişim budur bu cəmatın adından. Ramazan ayı bitəndə, hamı gedəndə bizi saxla yanında. Da həmşəlik qalaq. Həmşəlik qalaq və dayı səni tərk eləyib getməyək. Bunu istəyək biz. Biz səninlə yaşayırıq bu ayı və səndən gözəl dost yoxdur. Səndən gözəl həmdəm yoxdur. Bizi qəbrə qoyacaqlar. Hədistə var, cəmat gedəcək. Hamısın o gündən var. İndidən o günün fikrində olaq. Cəmat qoyurlar dostlar, övladlar, yaxınlar bizi qoyacaq qəbrə. O ki, deyirdi, sənin üçün canımı verərəm, filan elə hamısı başını aşağı salıb gedəcəklər. Ölmüş adamın ruhu baxır, görür hamısı getdi. Deyirlər ki, qışqırır dalları, ki, məni burada tək qoyub hara gedirsiniz? Hərdə o qəbr üstündə görsən, telefonla danışır adamlar. Bir az heç olmasa orada bunu cibinə qoyub bir diqqətlə baxa, deyək ki, bunun üçün, bundan hamı üçün var. Orada da baxmır. Orada da iş həll eləyir. Orada da işlərini həll eləyir. Bir dəfə demir ki, mənə də belə qoyacaqlar. Hədis deyir ki, cəmat gedəcək, bu fəryad eləyəcək, heç kəs eşitməyəcək. Başını salıb gedəcəklər. Allahdan nida gələcək, mənim bəndəm. Görürsən, tək qaldın. Görürsən, necə vəfasızdırlar. Vəfasız o mənada yoxdur ki, pisdirlər, başqa bir şey eləyə bilmirlər. Zatən vəfasızdırlar yəni. Görürsən, getdilər. Kim qaldı? Bir sən qaldın, bir mən. Məndə həyəcanlanacaq. Allah deyəcək, amma narahat olma. Səni elə nəvaziş eləyəcəm. Səni elə sığal çəkəcəm ki, aləmi heyrətə gətirim. Düzdür, sən bunlara görə mənə günah eləyirdin. Bu adamlara görə məni unudurdun. Amma bil ki, səni elə nəvaziş eləyəcəm. Ki, görəcəksən, sən tək deyilsən. Mən Allaha deyirəm bu gecə, qəbrin əvvəl gecəsi gəlməmişdən qabaq. Bu səs gün üçündə mən deyirəm ki, ilahi, onsuz da indi də bilirik ki, səndən başqa heç kəsimiz yoxdur. Qalan şeylər səs güydü. Dostlar hamısı əzizdir, hamısı çox sevilməlidir. Amma səndən başqa mənli qeyruq, səndən başqa heç kəsimiz yoxdur. Mən etiraf edirəm,
sizin huzurunuzda bu minberin üzerinde oturmuşam ki layık değilim bu minbere. Etiraf edirəm, siz de etiraf edin. Ben deyirəm ilahi bilirsən ki ben sana bende olmamışam. Ben sana yaxşı bende olmamışam. Bunu özüm bilirsən, sen de bilirsən, ben de bilirim. Məliki Təbrizi deyir, Məliki Təbrizi Təbrizli bir alimdir, arifdir. Tarixə gələn neçə arifdən biridir. Allahla danışanda deyir ki, ilahi, nəfsimin əlindən o qədər qəzəbliyəm, öz əlimdən o qədər hissliyəm. İmkanım olsa deyərəm, at məni cəhənnəmə yandır, özüm baxım ləzzət alım deyim, əcəb oldu sənə, özüm özümə bunu deməyim gəlir. O qədər öz əlimdən əsəbiyəm. Amma sonra deyir ki, bilirəm, axı, dözümüm yoxdur buna. Dözümüm yoxdur. Yoxsa elə özüm özümə cəhənnəm arzulayardım. Amma mənim taqətim yoxdur o əzaba dözməyə. Əli aleyhissalam necə deyir? İrham zəfə bədəni. İlahi, bədənimin zəifliyinə rəhm elə. Bədənim çox zəifdir. Dözümüm çox azdır. Məni hara aparırsan cəhənnəmə? Mənim gücüm yoxdur. Bizim ən böyük günahımız bir sözünə olub, biz zamanımızın imamının ürəyinə ox vurmuşuq günahlarımızla. Hər günah dillər zamanə imamının qəlbinə atılan oxdur. Biz onu ağlatmışıq, biz onu narahat eləmişik. Amma bilirsiniz nədir? Bu gecə hədislərdə var, oturub bir küncdə hamımızı bağışlanmağımızı istəyir. Deyir, düzdür, məni narahat eləyiblər, amma mən haqqımı keçirəm. İlahi, sən də onları bağışla. Bu gecə imam zaman gecəsidir, o bizi dua eləyir. Duyulur ki, bağışla onları. La, sən bu ayda da məni bağışlamasın, sənə söz gələcək. Nəuzubillah, dilim lal olsun, deyəcəklər ki, bu necə Allahdır ki, buna neçə ildir bu ibadət edirik, düzəlmir. Söz sənə gələcək. Sənə söz gələcək. Peyğəmbər və an verəcək səni. O Peyğəmbərin ki, qiyamət günü ona danışmaq icazəsi verilən kimi deyəcək ki, ümməti, ümməti. Birinci sözü bu olacaq. İlah, ümmətimə rəhm elə. Sən nə cavab verəcəksən? Hədisdə var, Allah da deyəcək, rəhməti, rəhməti. Peyğəmbər narahat olma. Hamısını bağışladım. Hamısını bağışladım. İmam Səccad əleyhissalam gözəl söz deyir. Deyir, İlahi, məni bağışlasan, Peyğəmbərin sevinəcək. Bağışlamasan şeytan sevinəcək. Mənə görə də olmasa, öz dostum Peyğəmbərə görə bağışla, Peyğəmbərin ürəyini şad elə. Sənə and verirəm o dərdini quyulara deyən Əlinin hörmətinə. Ki dərdini tənhalıqda quyulara deyirdi. Salman deyir, çıxdım şəhərdən ki, Həzrət Fatimiyə doyunca ağlayım, gördüm bir səhrada bir nəfər dizin qucaqlayıb, ya Zəhra deyib ağlayır. Məndən qabaq o gəlib, o çıxıb, Fatiməsini yad eləyir. Həzrət Fatimənin ehtiramına and verirəm ki, qapı-qapı gəzdi, qapıları döydü, bir nəfər üzünə qapı açmadı. Cənnətə dəvət eləməyə gəlmişdi, bilirsiniz cəmat. Gəlin cənnətə, qapının üzünə bağlayırlar ki, ey Peyğəmbər qızı, get buradan. Bir dənə mənzərəni təsəvvür eləyin. Adı gələndə diri canımız ona fədə olsun. Özü öz ayağı ilə qapılara gəlir. Cəmat qapının üzünə bağlayır. Bu sözə mən layiq deyiləm, amma xahiş edirəm, Kumeyldən bu hissəni oxuyum, sonra duaya başlayacaq. Bir dənə Əlinin sözlərinə baxın. İstəyirəm, halımız dəyişsin dua qabağı. Arxain olun, ne bu gecə buradan gəlmişsinizsə, işiniz düzəlib. Mən bunu cürətlə buradan deyirəm. Arxain olun. Baxmayın, ləyaqət üz nə qədərdir. Rəhməti çəkib gətirə bilibsə, dayı buradan əlboş qaytarmaq, mən tanıdığım Allaha yaraşmaz. Mən belə tanımışam. Belə tanıttırıb özünü. Amma bu halla istəyirəm, baxın, Əl-Əleyhissalamın Kumeyl duasının tərcüməsidir. Deyir, fəbi izzətikə ya seyyidi və mövlay. Deyir, izzət və and olsun, ey mənim ağam və mövlam. Uqsimu sadiqən, and içirəm, düz and içirəm. Özüm bilirsən ki, andımda düzəm, sadiqəm. Bax, bura qulaq asın. Qulaq asın ki, ürəyimizin halı dəyişsin. Dəyişib şükür Allah'a. Amma duadan qabaq ürək sınsa yaxşıdır. Duadan qabaq qəlb sınsa yaxşıdır. Lə in tərəktəni natiqən, deyir, məni cəhənnəmə aparsın, əleyhissalam deyir. Məni cəhənnəmə aparsın və orada mənə danışmaq icazəsi versən. İcazə versin, danışım. Lə əzicənnə iləykə beynə əhlihə zəcicəl amilin.
cehennem ehlinin arasından birden göreceksen ki, mən feryat elədim, nale elədim. Ümid eləyənlərin naləsi kimi. Məni ki cehenneme attın, cehennemdekilerin içindən birden benim nalem ucalacak. Ümid eləyənlərin naleleri kimi. La esruxenne ileyke suraxel müstesrixin ve la ebkiyenne aleyke buka el faigin. Feryat eləyəcəm köməyə çağıranların feryadı kimi. Ağlayacağım müsibət üz verənlərin, əzizini itirənlərin ağlamağı kimi. Ağlayacağım cehennemin içində və deyəcəm və lə unadiyənəkə və səni çağıracağım. Necə deyəcəm? Deyəcəm, eynə kuntə ya vəliyyəl müminin, bəs sən hardasan ay müminlərin dostu. Cehennemin içine atsan da diyeceğim, bəs hardasan sən ay müminlerin dostu. Veya gayet amalil arifin, ey ariflerin son arzusu, ya gıyasel müstəqisin, görürsən cehennemdeyim, ay penahsızların penahı, ay hiç neyi olmayanların ümidi. Ya habibe qulubi sadiqin, ey sadiqlerin qəlblərinin sevgilisi, sevimlisi. Veya ilahel alemin, ey alemlerin Rəbbi, cehennemin içindən belə fəryad eləyəcəm. Sizi bilmirəm, sizi bilmirəm. Mən özümü belə hiss edirəm indi. Mən özümü bu halda hiss edirəm ki, cehennemin içindəyəm bu qədir gecəsində və fəryad eləyirəm. Eynə kuntə ya vəliyyəl müminin, hardasan ay müminlərin dostu. Hardasan, söz vermişdin axı əl üzdən tutacağım. Cehenneme de deyir geçsem, sənə ümidimi itirmeyeceğim. Ondan sonra deyir, yox, sən sənə səcdə eləyən üzləri yandırmazsan. Bu sənin şanından uzaqdır. Sən sənə ibadət eləyənləri odda yandırmazsan. Sənin tohidi diline getirip la ilahe illallah deyənləri yandırmaq sənə yaraşmaz. Əleyhissalam dedi ki, vəsiyyətində mənə bir zərbə vurublar. Ona bir zərbə vurarsınız, əgər mən dünyamı dəyişsəm. Qisas almaq istəsəz, bir zərbə vurun. Amma deyir, əgər sağalsam, özüm biləcəm onunla neyinəcəm. Yəni, sağalsa bilin ki, əli onu bağışlayacaqdı. Öz qatilini bağışlayacaqdı. Dedi, bir zərbə vurun. Mən Əli Aleyhisselama deyirəm ki, ya Əmir Əl-Möminin, dedin, qatilimə bir zərbə vurun. Amma sənin Hüseynivə, hər kimin əlindən nə keçdi, ona zərbə vurdular. Biri daş attı, biri ox attı, biri nizə attı. Həzrət Adəm tövbə eləyəndə Allahı and verirdi. Tövbə həssas məqamda tövbə eləyirdi. Allah göydə adlar göstərdi ona. Bunu bütün məzhəblər yazıb kitablarında. Göydə adlar göstərdi. Peyğəmbərin adı, Həzrəti Əlinin, Həzrəti Fatimənin, İmam Həsənin, İmam Hüseynin. Deyə bilərsən, hələ doğulmayıblar, Allah üçün nə fərqi var? Doğulmayıblar, gələcəkdə doğulacaqlar. Nurları Adəmdən əvvəl yaranıb. Onların nurunu gördü göydə. Dedi ki, Adəm istəyirsənsə tövbən qəbul olsun, bu 5 nəfərə and ver. Dedi, Peyğəmbər and verir. Əliyə, Fatimiyə, Həsənə, İmam Hüseynə çatanda boğazı qəhərlənir, qeyri-ixtiyari. Gözündən yaş axmağa başlayır. Deyir, ilahi, bu adam kimdir bunun adını çəkən kimi, halım dəyişdi. Dedi, Adəm, o sənin övladlarından biridir. Onu tikə-tikə doğrayacaqlar, onun başını nizəyə vuracaqlar, onun bacılarını, yaxınlarını əsir eləyib aparacaqlar. Allah dedi, Adəm ağladı, göz yaşı tökülən kimi günahları bağışlandı. Bəziləri deyir, Qədir gecəsi niyə ağlayırsınız, Quran nazil olub. Münacat məqamı deyil. İstəyirsən ki, tövbən tez qəbul olsun, gərək biraz İmam Hüseynə göz yaşından qatasan. Çünki ilk tövbə eləyənə Allah belə öyrətdi tövbəni. Ona görə mən bunu danışıram və mən indi sözü Seyid Peymana verəcəm. Dedim ki, duadan qabaq bir neçə cümlə İmam Hüseynindən oxusun, sonra duanı başlayaq ki, Quran baş üzərində olanda biraz alınmır, rahat olmur deyə. Dedi ki, əvvəldə oxusun, mən sadəcə bir cümləni deyirəm. Həzrəti Zeynəb gəldi, gördü ki, başı bədənindən ayrılıb, qolları kəsilib, əlləri kəsilib, gəldi təllin üstündən tarix yazır. Bax, necə yazır, elə deyirəm. Qaça-qaça gəldi, bilmədi kimə pənah aparsın. Ax, adam qalmayıb. Bilmədi kimə nəsə desin. Bilmədi kimə üst tutsun. Ağılına gəldi Peyğəmbərə üst tutsun. Ya Resulallah, ay Allahın Peyğəmbəri, Haza Hüseynun, bu sənin Hüseynindir, görürsən. Necə qucağında böyüdürdün,
sinəsindən öpürdün, qucağında bəslədiyin Hüseynə bax. Müqəddəul əza, mürəmmilun biddima, qanına boyanmış haldadır. Bədən üzvləri bir-birindən ayrılmış haldadır. Deyirlər, xanım Zeynəb elə nal elədi ki, fəəbkəd vəllah, kullə aduvvim və sədiq. Zeynəb bütün dost və düşmənləri ağlatdı. Hüseynin bu halını görməklə, belə nalə eləməklə. Allah'a and verirəm Seyyid-i Şühədanın, İmam Hüseynin ehtiramına. Bu gecə hər yerdə, bu məsciddə əhya saxlayanları öz qapısından əli boş qaytarmasın inşallah.